Raz, dva, tri. Vloguma hoş gelmesiniz. Giyimli kezimliyim. Aslında çöldən indi gelmişim. İşlerime başlamamışdan önce, çünkü bugün biraz xeyli işim var. Hazır oturmuşken, vaxtım var iken neçə vlogdur söz verdiğim, aldığım kosmetika vasiteler var ki, onlar hakkında her defa deyirəm, çekeceğim, deyəcəm, öz fikrimi bildirəcəm. Hazır fürsiyyat var ikən indi çekim aradan çıxsın deyə. Ve mən bu kosmetika vasitələrin eləsi var 2 ayda, eləsi var 1 ayda artıq işlədirəm. Əmin olmayanacağım çekmək istəmədim. Çünki bilirsiniz, 1-2 dəfə istifadə etməklə onun nə qədər işe yarayıb yaramadığını insan bilə bilmir. Ona göre biraz uzun müddət istifadə elədim ki, sonra danışmağa dilim olsun. Yəni, əminliklə deyim ki, yox bundan istifadə elədim yaxşıdır, yox bundan istifadə elədim yaxşı deyil. İlk olarak nədən başlayayım? Bu peelingdən. Bunlar haqda ətraflı alanda göstermişim üzün, şəklin, adın, familiyasın. İndi mən bunlara sizə təsirlərindən deyəcəm. Nə yalan deyim? Elə də çox gözəl qoxusu yoxdur. Belə kitayski clay qoxusu kimi bir şey gəlir. Amma effekti superdir. Quru dəriyə çəkilir bir müddətdən sonra. Masaj hərəkətlərdən üzdə gəzdiririk. Bir müddət keçəndən sonra artıq 1 dəqiqəmi, 2 dəqiqəmi adamın əlində belə topaq-topaq şeylər əmələ gəlir. Bunu adam özünü inandırmaq istəyir ki, bu dərimdəki olan ölü hüceyrələrdir, kirlərdir, çirklərdir, amma məncə əslində elə deyil, tamamilə elə deyil. Ola bilər bir qismi elə olsa da, bunun yəni forması, materialımı deyim, özümü deyim, elə bir maddə var ki, içində bir müddətdən sonra artıq özü topaqlanır. Hərəkətlər elədikcə özü topaqlanır. Təmizlik hissi verirmi? Verir. Yağlı dəriniz varsa tamamilə o yağı götürür. Yəni, üzdən bir qat dəri çıxmış kimi adam özünü hiss edir. Qoxusu çox kimyasal qoxur. Bitənəcən istifadə eləyəcəm və həftədə 2 dəfə, 1 dəfə istifadə eləmək olar. Mən sadəcə 2-3 həftədən bir istifadə edirəm. Əsas da 2 həftədən sonra istifadə edirəm. Hər həftə istifadə eləmirəm. Bir də alaram mı? Xeyr, almaram. Peelingi istifadə etdikdən sonra Garnier'in C vitaminindən istifadə edirəm. Burada yazıldığı kimi 3 gündə parlayasız, lampuska kimi, günəş kimi elə bir effekti yoxdur. 2 aydan çoxdur ki istifadə edirəm. Sadəcə onu deyə bilərəm ki, istifadə edəndən bəri üz dərimin tonu 1-1.5-2 ton belə açılıb rəngi. O da ki, C vitamini olduğu üçün də adicə limonu ələ vuranda əldə ağarır, qoxunu da götürür. Yəni elə super puper bir o vəd elədikləri üstündə yanarsan, parıldayarsan, bugün başqa nə vəd edir. 10 dənə şey vəd edirsə, onun ikisini ancaq bəlkə görə bilərsiniz. Görünürsə diblərindədir. Dibinə kimi işlətmişəm. Keçən vlog izlədinizsə, 2 dənəsini də sifariş vermişdim. Əgər desəniz ki, evə işə yaramırsa, niyə ikisini də sifariş verdin, sadəcə indirimdə idi deyə aldım. Baha olsa yenə deyirəm, qətiyyən almaram. Yəni, bunun haqqını deyə biləcəyim bu. Bəlkə də başqa effektləri var, mən hiss eləmirəm. Vitamin C-nin arxasınca isə bu L'Oreal'ın aloe sokundan olan nəmləndiricisini istifadə edirəm. Bunun qoxusu... Yəni, hər şeyindən razıyam. Əsas da qoxusu, üzə vuranda elə bir ki, parfüm qoxusu qədər çox gözəl qoxu gəlir. Ola bilər, bu mənə tək xoş ola bilər, kimisə də narahat eləyə bilər. Nə dərəcədə nəmləndirir? Ona gəlsək, çox-çox razıyam. Çox da gözəl nəmləndirir. Məsəl üçün, mən əvvəl Nivea kremindən istifadə eləyirəm. Arada onun verdiyi effektdən qat-qat dəfələrlə artıqdır. Gün boyu üzümü həqiqətən nəmli hiss edirəm. Yuyanda hiss olunur ki, üzdən nəsə bir qat o nəmlilik getdi. Bu
Bunun hələ içində var. Onu da deyim ki, hələ bunu da gedirəm ki, bir indirimə düşəndə bundan 100% yox, milyon faiz bundan da alıb işlədəcəm. Çünki bu göstərdiklərimin içində ola bilər ki, hansınsa davam elətdirməyim, işlətməyim, amma bundan əsla və əsla yəni əl çəkən deyiləm. Çünki o qədər razı qaldım ki, nəmləndirilməsindən, üzü nəmləndir, üzə verdiyi o təravət nəm hissindən. Ona görə bunu uzun müddət istifadə eləməyi düşünürəm. Yaşıl maska ki, hansı ki reklamlarda göstərirlər ki, üzün bir qatını tamamilə çıxardır və təptəzə ilan dərisi kimi sizə qəşəng təravətli dəri nəsib eləyir, qismət eləyir. Elə bir şey yoxdur, yalandı, külliyən yalandı belə deyək. Heç bir effekti, heç bir təsiri yoxdur. Alanda heç ümidim də yoxdur. Sadəcə qiyməti münasib olduğu üçün bir alıb yoxlamaq istədim. Ona yenə deyirəm, almaq fikriniz varsa, almışsınızsa, almaq istəyirsinizsə, elə bir fikriniz varsa ondan mütləq daşının. Çünki heç bir işə yaramır. Çox sözlər var ki, mən onları özümü yığışdırsam, onun adını mütləq ki, düz deyə bilərəm. Amma özümü boş buraxdığım üçün, yəni boş verdiyim üçün, məsəl üçün, AliExpress deyirəm, Vibuilders deyirəm. Yəni özümü çox sıxışdırıb adım mütləq ki vurğusuna kimi düz demək. Yəni, özümü qısıtlamıram ki, ay düz dedim, ay səhv dedim, ay vurğusunu düz vurdum. Yəni necə varamsa elə deyirəm. Mən görürəm videoların altından da görürəm, bilmirəm. Xoş gəlir, gülməli gəlir, məzəli gəlir deyəmi, gülən olur, deyən olur. Yəni mən xatırladır ki, o elə deyil, belədir. Özüm küləşdirib Azərbaycan diliylə AliExpress AliExpress deyirəm. Yəni belə sözlər çoxdur. Eşitsəniz təəccüblənməyin. Belə bir xasiyyətim var məndə. Ona görə də bu patçidi nədirsə, gözaltı maskalar, bundan da çox razıyam. Hətta başqa bir cürəsi var, ondan da yaxın günlərdə sifariş vermək fikrindəyəm. İçində 60 dənədir. Yenə də soruşanız olur ki, adını dəqiq yaz, mən bunun adını nətər dəqiq yazım, kitayski dildə yazılıb. Təzə-təzə mən bunu gündə istifadə edirdim. Haradasa bir həftə 10 gün gündəlik istifadə elədim. Bir müddət keçəndən sonra isə artıq ehtiyacım olanda istifadə edirəm. Bu nətər olur? Yorğun olanda, axşam pis yatanda görürəm, yox, gözümün altı çökür və yaxud çox qaralıb. Ehtiyacım olanda istifadə edirəm. Razıyam. Bunun kimi desəm ki, verdiyim pulun haqqını vermir, yalan demiş olaram. Çox yaxşı, çox gözəl də deyil. Bəlkə bundan gözəlləri də var, hansı ki maskanı çəkəndə çox daha təravətli hissi verir, qaraltıları daha çox götürür. Sadəcə ilk dəfə istifadə elədiyim üçün, bundan birinci dəfə də istifadə etdiyim üçün müqayisə elədiyim bir şey yoxdur. Çünki başqa şey işlətməmişəm ki, deyim, o yaxşı idi, bu pisdi, bu ya və yaxud da bu yaxşı idi, o pisdi. Göstərəcəklərim bu qədər. Başqa nə almışdım yadımdan çıxıb bilmirəm. Əgər yadımdan çıxan varsa aşağıda qeyd edin. Gələn videoda mütləq və mütləq deyəcəm. Əgər duxunu soruşacaq olsanız, o aldığım duxu istifadə edəmədim. Qoxusu məni çox narahat edir, başımı ağrıdır, məndə miqren olduğu üçün. Bu duxuydu, parfumuydu daha doğrusu. Elə o videoda da demişdim ki, xoşuma gəlməyən bir duxudur deyə heç də istifadə eləməmişəm, saxlamışam artıq. Azərbaycana gedəndə kimdir istəsə ona verəcəm. Mamamın, bacımın. Desəm ki, qoxusu pisdir, yox, əsla və əsla. Çox gözəl də qoxusu gəlir. Eyniylə öz Chanel-in o duxusunun, parfümünün qoxusu gəlir. Sadəcə mənim bu duxuya qarşı allergiyam olduğu üçün, başımı ağrıtdığı üçün işlətmirəm. Yadımdan çıxan varsa mütləq aşağıda qeyd edin. Gələn videolarda onlar haqqında da danışacağam. Göstərəcəklərim bunlar idi. Düşünürəm ki, yetərin qədər açıqlayıcı bir söhbət oldu, video oldu. Ən azından hansındansa istifadə eləmək istəyirsinizsə, sizdə bir azı fikir yarandı. Fikriniz oldu ki, almağa dəyər yoxsa dəyməz. Amma yenə deyim ki, buradakılar istifadə elədiyim buradakı bütün vasitələr ola bilər ki, məndə başqa effekt verir. Sizin üzləriniz başqa olduğu üçün sizdə başqa cür effekt versin. Yəni hamı da eyni cür effekt verəcək deyə bir şey yoxdur. Yaxşı da verə bilər, allergiya da verə bilər, pis də verə bilər.
Sonra heç yani bir adam çıxıb deyə bilər ki, mən bundan istifadə eləmişəm, elə də gözəl deyil. Amma mən istifadə elədim, mənə çox yararlı oldu, mənə çox effekt verdi. Çox razı qaldım, mən bundan razıyam. Məsəl üçün deyil. Almalar burada da yeşik olmadığı üçün belə karapkalara yığıb. 2-3 belə karapkada bağımızın almasındandır. Nə qədər əziyyət verməsəksə, təbiət belə gözəlliklər insana bəxş eləyir. Dadı almalardan qat-qat dadlıdır. İndi görək soku necə çıxacaq. Bunları yuyub, qəşək-qəşək təmizləyib, soklara ayırıb. Yəni əriyiş həftəlini necə eləmişdimsə, o qaydada. Kiloya 200 qram şəkər tozu, 2 litr su gedir. Yəni kilosu artdıqca təbii ki, şəkəri də, suyu da artır. Görsənirsə əgər 3 kilo 100 qram 170 qram alma təmiz alma çıxdı. Mən buna 600 qram şəkər tozu 6 litr su qatacağam. Təbii ki bir qazana yerləşmədiyi üçün mən 2 qazanda eləyəcəm.
İşimi azmış kimi hayalinde bazardan bir xeyli xeyli pomidor alıp getirip kış. Aslında ben bunu kışa saklamak için büyük pomidorlardan istemiştim. Ama belə balaca ciri pomidorlarına biraz büyük. Büyükdən də xeyli kiçik belə pomidorlar alıp getirip. Ona göre de bunları kışa saklamağa heyfim geldi. Mən bunları şoraba eləyəcəm. 2-3 suyla bağlayacağım. Bir kaynar, yani xiyarı, pomidoru kaynar suyla bağlama. Bir de böyle kapron qablarım var ki, bunları xiyarı bunlara yığacağım. Bunu da soyuq suyla bağlayacağım. Resept vermeyeceğim. Çünkü vurğuluya demişim ve bir daha da deyim ki, ben resept kanalı değilim. Yani mətbaxda resept veren, dəqiqliyinə kimi resept veren kanal değilim. Ben gündelik vlog çeken kanalım ve həmişə videolarımda iş görəndə deyirəm ki, bunları öyrədici, yəni resept verici xarakterli deyil, motivasiya xarakterli videolardır. Birinci dəfədir pomidor şorabası tutacağım. Mən də başqalarından baxıb götürürəm. Amma yenə də soruşan olsa şərhinin altından ayrıca yazacağım. Belə, bankalarımı yumuşam, sterilizə eləmişəm. Kapaklarımı da hazırlayacağım. Yavaş yavaş başlayayım. Bunları koyayım aradan çıkayım. Tam 9 saatin sonunda belə gözəl alma qulları alındı. Düşünürəm ki, gələndəkə 9 saat eləməyəcəm. Hansısa 7-7 yarım bəsələr. Gözünüzün qabağına 5 mərtəbə belə alma qoydum. Quruması üçün. Sadəcə və sadəcə bu bir dənəsi qalıb. Quruyana kimi, quruyandan sonra mən işlərimi görüncə gedib götürənəcən gəlib baxıram ki bir dənəsi, bir mərtəbəsi qalıb, o da yarım çıx. Uşaqlar yiyib. Məndənsə bugünlük bu qədər. Hələ də kanalıma abunə deyilsinizsə abunə olmağı, videoları bəyənməyi, kanalımın böyüməsi üçünsə videolarımı yaxınlarınızla paylaşmağı unutmayın. Sağ olun, gələn videolarda görüşənədək.